Şuşa Azərbaycanın mədəniyyət incisidir. Heç təsadüfü deyil, bu il ölkəmizdə Şuşa ili elan olunub. Bu, Şuşaya tarix və mədəniyyətimizə olan diqqətin nümunəsidir. Bu qədim şəhər eyni zamanda 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan edilib. 30 il ərzində ermənilərin tarixini tamamilə silməyə çalışdıqları Şuşa bugün azaddır. Artıq düşmən ayaqları bu mədəniyyət incisinin təmiz torpaqlarına dəymir. Ağsu'da bu ilin Şuşa ili elan olunması ilə əlaqədar tədbir təşkil edilib. Şuşa sevgisi hər bir Azərbaycanlının mənəvi varlığının ayrılmaz hissəsidir. 1752-ci ildə Qarabağ xanı Pənahəli xan tərəfindən qurulan və bu il 270 illiyi qeyd olunan Şuşa şəhəri zəngin inkişaf yolu keçib. Azərbaycanın və bütün Cənubi Qafqazın mədəni və ictimai-siyasi həyatında müstəsna rol oynayıb. Ermənistan Silahlı Birləşmələri 1992-ci il mayın 8-də bu mədəniyyət incimizi işğal edərək şəhərdəki yüzlərlə tarix və mədəniyyət yadigarına qarşı vandallıq ediblər. Oradakı tariximizi silməyə çalışıblar. 30 illik işğaldan sonra Azərbaycanın rəşadətli ordusu Şuşamızı işğaldan azad edib. Azərbaycanın mədəniyyət paytaxtı elan edilən Şuşada bugün nəhəng layihələr gerçəkləşdirilir. Şəhərin tarixi simasının qaytarılması üçün addımlar atılır. Mən fəxr edirəm ki, 30 illik işğalda olan torpaqlarımızın azad olunması uğrunda gedən savaşlarda mənim cəzətim var. Mən də orada iştirak etmişəm o döyüşlərdə. Və bundan sonra da daim, həmişə, son qanıma dək, son nəfəsimə dək torpaqlarımızın, vətənimizin müdafiəsinə qalxmağa daim hazıram. Bunu heç bir sorğusuz, sualsız, birbaşa mən hazıram. Əskərlərimizin, zabitlərimizin sayəsində, şəhidlərimizin sayəsində, qazilərimizin, iştirakçılarımızın sayəsində biz artıq torpaqlarımızı geri qaytardıq. Şuşa bugün bizimdir, Qarabağ bizimdir və biz bununla fəxr edirik. Əgər yenidən lazım olarsa biz gənclər vətənimizin keşiyində durmağa hər an hazırıq. Ağsu'da Şuşa ili ilə əlaqədar keçirilən tədbirdə Heydər Əliyev Mərkəzi, Mərkəzi Kitabxana Sistemi, Uşaq Gənclər Yaradılıq Mərkəzinin təşkil etdiyi sərgi, idmançıların çıxışları, Uşaq Musiqi Məktəbi kollektivinin çıxışları oldu. Ağsu'dan olan şəhidlərimizin adına verilən medallar onların ailə üzvlərinə, qazi və müharibə iştirakçılarının tərtifləri isə özlərinə təqdim edildi.